Mən Fidan Abdullah. Mən Tural Abdullah. Onlar bacı qardaşdır. İlk baxışdan sizə sıradan şagirdlər kimi görünə bilər. Lakin belə deyir. Onlar Amerika Birləşmiş Ştatları prezidenti Barack Obamanı heyrətləndirən şagirdlərdir. And many stories that will be told for generations. A man touched down on the moon. A wall came down in Berlin. A world was connected by our science and imagination. Yes, we can. Thank you. God bless you. And may God bless the United States of America. Birləşmiş Ştatlar şagirdləri üçün nəzərdə tutulan qısa metrajlı film festivalında ilk dəfə olaraq Azərbaycandan olan şagirdlər də öz filmləri ilə iştirak ediblər. Avropa Azərbaycan məktəbində təhsil alan Tural və Fidanın festivala təqdim etdikləri filmləri orada çox böyük maraqla qarşılanıb. Şagirdlərin təəssüratları isə iştirakçıların təəssüratlarından az deyil. Bu dərsinin əvvəlində məktəbimizin dram dəyənəyindən bizə tapşırıldı ki, ingiliscə qısaca tamaşa hazırlayaq. O zaman hər şagird bir mövzunu seçdi. Mən belə qərara gəldim ki, Amerika prezidenti Barack Obamanın məşhur Yes We Can, yəni bəli biz bacarırıq çıxışını səhnələşdirim. Həmin çıxışı Barack Obama seçkilərdə qələbə çaldığı gün böyük kütlə qarşısında söyləmişdi. O çıxışın məzmunu belədir ki, qarşısına məqsəd qoyub israrla çalışan hər bir kəs əvvəl-axır öz istəyinə çatır. Müəlliməmizin köməyi ilə həmin çıxışı qısaldıb məktəbimizdə keçirilən yeni il şənliyinə tamaşaya qoyduq. Həmin ərəfədə valideynlərimdən öyrəndim ki, Amerikada qısa metrajlı film festivalı keçirilir. Mən bacımla birlikdə həmin səhnəni telefona çəkərək valideynlərimin köməyi ilə film festivalına göndərdim. Məqsədim bu idi ki, bu film vasitəsilə ölkəmi Amerika məktəblərinə tanıdım. Qoy və sübut edim ki, Azərbaycanda da belə yüksək təhsilli və istedadlı şagirdlər var. Bu tamaşanı hazırlayan zaman qardaşım Turala kömək edirdi. Düzü biz inanmırdıq ki, bu film Barack Obama'nın xoşuna gələcək. Amma o bizə hələ təşəkkür məktubu da göndərdi. Cəmiyyətə qulluq və yardım devizi altında keçirilən festivalda Azərbaycanlı məktəblərin filmi münsiflər heyəti tərəfindən xüsusi fərmana layiq görülüb. This year we received more than 1500 submissions that came from all across the country. Actually even came as far as Azerbaijan. Our theme was the impact of giving back. Mən əvvəlcə həyəcanlandım. Elə bildim ki, atam məndən zarafat eləyir. Ancaq sonradan bildim ki, baba mənə məktub yazıb. Fidan Abdullah Avropa Azərbaycan məktəbinin 2-ci sinif şagirdidir. Qardaşı Tural isə 3-cü sinifdə oxuyur. Müəllimləri deyir ki, o hər zaman öz bacarığı davranışı ilə seçilib. Burada üst dildə dərnək təşkil edildiyini deyə məktəbin müəlliməsi Şəbnəm Heydərzadə deyir ki, uşaqların istedadlarını üzə çıxarmaqda bu cür dərnəklər əsas rol oynayır. Məktəbimizdə biliklə yanaşı şagirdlərin sosial bacarıqlarda inkişaf etdirilir və burada məktəbdə fəaliyyət göstərən müxtəlif klubların əvəzsiz rolu vardır. 40-a qədər klub fəaliyyət göstərir məktəbdə. Bunlardan rəsim klubu var, dizayn klubu, junk modeling, şahmat, 3 dildə dram klubları. Bir gün Tural yaxınlaşdı ki, biz müəllimə, mən özüm bir
Obama'nın nitkini əzbərləmişəm və onu danışmaq istəyirəm sinifdə. Əvvəlcə elə bildim ki, qısa bir cümlə olacaq. Sonra bütün sinifdə onun nitkini dinlədik və çox xoşumuza gəldi. Çox sərbəst, sərbəst şəkildə bunu belə söylədi. Mən ingilis dilini yaxşı bilirəm. Məktəbdə biz həmin dili öyrənirik və təkmilləşdiririk. Fidan, bu maraqlı kitab oxşayır. Götürək. Balaca vaxtından, yəni uşaq yaşlarından kitablar oxumalı, elmi məlumatlar öyrənməlidir ki, böyüyəndə savadlı gənc kimi Azərbaycanda tanınsın. Amerika Birləşmiş Ştatları prezidentini heyrətləndirməyi bacaran azərbaycanlı şagirdlər artıq gələcəklə bağlı planlarını da müəyyənləşdiriblər. Mən böyüyəndə əvvəlcə əsgər olacağam. Azərbaycanın bütün tarixi torpaqlarını qaytaracağam. Mən ya müəllim, ya da həkim olacağam. Müəllim olsam, öz məktəbimizdə Avropa-Azərbaycan məktəbində dərs deyəcəyəm. Yes, we can! 2011-ci ildə təsis edilən Avropa-Azərbaycan məktəbi 5-ci-8-ci siniflərdə təhsil alan 95 şagirdlə fəaliyyətə başlayıb. Daha sonra burada 4-cü siniflərə həyat edən ibtidai təhsil bölməsi yaradılıb. Hazırda məktəbdə 537 şagird biliklərə yiyələnir. Onlardan 228 şagird orta təhsil, 309 şagird isə ibtidai təhsil bölməsində təhsil alır. 2014-cü ildə isə məktəbdə 5 yaşlı şagirdlər üçün erkən təlim mərkəzi fəaliyyətə başlayıb.